Yenə qopa basmağa gəlmirsən? Yox, Muxtar. Bu dəfə vəziyyət ayrı cürədir. Çox pis ilişmisən. Yalan deyirsən. Əlində heç bir sübutun yoxdur. Var. Ebi yox, səsi çıxanda danışarıq. Mən hövsələdən çıxartma. Yalandan hədə qorxu gəlməyə bilirsən ancaq. Mən hədə qorxu gəlmirəm. Mən real faktlarla danışıram. Bu dəfə yaman ilişmisən. Mən sənə inanmıram. Müflis elədiyim bir adamı tapmışam. Elə bir adam yoxdur. Nə özündən çıxardı sənə? Var, var, var. Özü yataq xəstəsidir. Sənə görə müflis olub, həm də yatağa düşüb. Atama pul atmışsan, işini batırmışsan. Bunlarla bir yerdə gedəcəksən, əlli ayaqlı. Düz elə ki, mənə danışıb həmin adam. Amma kömək eləyəcəm, polisə də danışacaq. Yəni, Muxtar, çox böyük problemlərim var. Mən yenə də deyiləm ki, elə bir dənə adam yoxdur. Deyirəm, var da. Var. Səsi çıxanda özün görəcəksən. Sizin hamınızı qıraram. Bütün ailənizi. Ailəmin adını çəkmə. Başa düşdün? Az qalıb. Gedirsən əlli ayaqlı. Rədd ol, buradan. Rədd ol, Muxtar hazırlaş. Axırın çatıb. Dedim, rədd ol buradan. Gəldiniz. Nə dediniz siz bayaq? Hadi. Bir dəqiqə deyəm. Heç kim evdə qalmayıb. Nə də heç kim avara deyil. Fatih oğlum. Çünkü də ayıbdır belə şeylər danışmaq. Fatih oğlum, sən git, mən özüm danışaram, yaxşı. Sənin danışığından elə tərbiyəndə mərifətin də görünür. Anan yaşında qadınla sən gör necə danışırsan. Fatih oğlum, sən git, mən danışacağım, yaxşı. Fatih, gəl, ötürüm səni. Qoyma, incisinlər səni. Necədir? İşlə getdiyi baxdıq, yaxşı da. Aparıblar həkimə. Rengin eləyiblər, sınığı yoxdur. Ona görə çıxardıblar evə. Onda xəstəxanaya gediblər, ya. Barışla. Soruş da qızınla. Ayqız, sən neynəmək istəsən, Kimə naz edirsən? Mən naz eləmirəm. Naz deyil, bəs nədir? Aləmi qatmışsan, bir-birinə? Gəlməyin də üstümə, nə olar? Hələ sən də bir şey olmamış, başımı tut, qaç. Sən Allah, yaxşı da sonra danışarsız. Başım ağrıyır. Sən deyilə malala. Getdiniz, nə oldu? Arvad sancdı sizi? Yox, arvad niyə sancırı bizi? O yazıq da düz deyir də, nə qədər stres keçirdib. Deyir, bir şey eləyə qoymayaq ayrılsınlar. Rəna, bu dəfə ayrılsalar, gələk adam içinə çıxmayam. Sayın itirmişəm, bilmirəm neçənci nişandı. Ayıb deyə. Sən ağzından çıxanı qulağın eşidir. Ayıb deyil, yekə adamsan, Sən hiç utanırsan, ağzına gələn danışırsan. Nişanlım diyor mənim. Nişanlım! Yekə arvatsan. Ayıb olsun sənə, ayıb. Sən bibinlə danışırsan, Bərəkallah sənə tərbiyəvə. Nədə sən bu evə fironluq eləməyə gəlmişsən? Niyə aləm bir-birinə qatırsan, nə eləmək istəyirsən sən? Elə sən tərbiyəndə öyrədmişsən bu uşaqlara.
Hamısının beynini elə doldurmuşsan ki, bütün uşaqlar mənə nifrət eləyirlər. O nifrəti sən özün qazanmışsan, bax. Dediyin sözlər, elədiyin hərəkətlə, hər şeyindən. Çox ayıb olsun sənə. Nə olub yenə? Hə? Söz soruşuram sizdən, nə olub yenə? Qardaşımın evində mənə elə sözlər deyirlər ki, utandığından lap yerə girdim. Mən gedirəm. Çöldə qalmaq bundan yaxşıdır. Dayan görün. Yığışdırın da bu söz söhbəsi. Bəsdir, bezdim də mən. Nə qədər demək olar eyni sözü. Bəsdir. Sən də çara getmirsən. Sənə də 100 dəfə deməyəcəm. Heç çara getmirsən. Burada qalırsan. Eşitdiniz məni? Vəssalam. Geç içəri. Yox, üçün. Sakit ol. İstəmirəm, apar. Ay, bala, dərman atmalısın. İstəmirəm, dayana deyirəm, apar. Sən get-get ağlı bitirirsən, ha? Niyə özüvə zülm eləyirsən? Köp polisə getsəydin, bizim halımız yaxşı olacaqdı. Bizi fikirləşmirsən, heç olmasa o yazıq qızı fikirləş. Son fikirləşmədiyim bir dəqiqə var ki. Gözlə görək, nə olur, day bala. Vasili bey məni. Can, niyə belə deyirsən, ha? Deyə, maşın vurdu, bağışlamadı da mənə. Qurban olaram sənə. Əgər əlimdən nə gəlirsə, deyəliyim. Səbr elə. Ona bir-iki gündə vaxt ver. Zaman hər şeyin dərmanıdır. Yaxşı? İstəmirəm, Ayana. Xeyyam. Deyirəm, apar da istəmirəm. Danışdın da sən. Bu ev təkcə sənin evin deyil, mənim də evimdir. Əgər bura sənin evindirsə, evində olan qonaqla necə lazımdır o cür rəftar elə. Qonaq? Qonaq da o. Bezdirib bizi, bezdirib. Bəsdir, bəsdir. Ağzının danışığını bil. Mən nə danışdığımı yaxşı bilirəm. Yaxşı bilirsən? Bəq, elə belə danışmırsan deyinə, uşaqlar bir-birlərindən uzaq düşür. Bibi, nə tez olanlar yaddan çıxdı, bibi olub. Gültəcim, bir də bax belə, bax belə danışırsan deyə, bil, o burada qalacaq. Bir dəfə bu qapını açmadı, bir dəfə qapımızı döymədi, bir dəfə uşaqları xəbər almadı. Nə bilirsən, bəlkə gəlib qapını döyüb evdə olmamısınız, hə? Bəlkə gəlib qapını döyüb açmamısınız. Mən oldum günahkar. Nə deyim? Bəsdir, bu söhbət bitdi. O burada qalacaq, vəssalam. Xonçalarımı alanda elə həvəsdə idilər ki,
evlərinə qonaq gedəndə bir-bir hər şeyi göstərdilər mənə. Elə sevinirdim. Hissini etdirməməyə çalışırdım. Utanırdım. Xəyyamla geyim almağa gedəndə deyirdi ki, onsuz sən nə geyinsən yaraşır. Deyirdi ki, sən çox gözəlsən. Mən onun sayəsində özümü sevirdim. Ölə bilirdim dünyanın ən gözəl qızıyam. Dünyanın ən xoşbəxtiyəm. İndi dünyanın ən bədbəxt qızıyam, ən mundarıyam, ən çirkiniyəm. Deməli, gedib Muxtara demsən ki, səni tutduracam, hə? Hə də. Niyə? Hə? Niyə? Bax, niyə? Yəni, dedim, bilsin də. Dedim, bilsin də. Bəki, bir məsləhətdəş də. Bir tərəfdən deyirsən ki, o adam danışa bilmir. O biri tərəfdən də gedib Muxtarı xəbərdar eləyirsən. Nə bilim, həmin an fikirləşdim ki, belə məsləhət. Həmin an fikirləşdim ki, belə məsləhət. Nədir, ölmüşəm mən? Hə? Yoxsa türmədəyəm? Gəl əvvəlcə mənlə məsləhətdəş də. Sənə deyirəm də, deyirəm. Heç nə eləmirsən, deyirsən gözdə. Əgər deyirəmsə gözdə, deməli gözdə. Belə məsləhətdir. Hərdən elə uşaq hərəkətlər eləyirsən ki. İndi gedib o adamı başına bir oyun açdı, hə? Ondan sonra nə edəcək? Heç nə edə bilməz, gözüm üstündədir. Gözüm üstündədir, gözüm üstündədir. Ha kişi, Muxtar evimizə can girdi, nə edə bildik? Hə? Onda elə bilirdi ki, dostumuzdur, xətrimizi istəyir, amma indi bilirdi ki, düşməndir. Ayıq başdan hərəkət edirik. Ha kişi, Muxtar kimi tülkü adamlar hər cür vəziyyətdən çıxa bilir. Başa düşürsən, hə? Düz deyirsən. Sən indi həmin o adamın da həyatını təhlükəyə attın. Haqlısın. Haqlısın. Buna əvvəlcədən fikirləşmək lazımdır. Bir işi görməmişdən əvvəl gəl məsləhətdəş. Mən fikirləşəndə ki, o çöldə rahat gezir, dəli olur amma. Elə bilirəm ki, bizə yenə nəsə eləyəcək. Ona görə də ağılla hərəkət eləmək lazımdır. Düz deyirsən, gərək eləməzdim. Düz deyirsən. Nəsə oldu, keçdi. Bugündən sonra nəsə bir iş görməmişdən əvvəl gəl məsləhətdir. Yaxşı, ay, bibi, yat da, keçdi. Gecən xeyrə qalsın. Xeyrə qarşı, bibi qurban. Onu da söndürüm. Yox, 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 deyim ona, deyim. İşıqda yatacaq. Hə, mən qaranlıqdan qorxuram. Gecən xeyrə qalsın. Xeyrə qaş. Səhər. Səhər. Təzə xəbər ətər yoxdur. Yox, ay, bebe, yoxdur. Səhər. Eşidirsən məni? Eşidirəm. Bax, bir də ərə gedib eləsən, dayı stiloğuna gedməyə bizim gəlin kimi. Evlənib boşanmışa ged, qoy qədribi bilsin. Yaxşı? Ay, bibə, heç kimə gedən yoxdur, yat day. Yaxşı. Ay, qaz. Ay, qaz.
Mərciyəsindən heç xəbər yoxdur? Yoxdur, heç bir xəbər yoxdur. Az bəlkə birini tapıb burada. Bəlkə elə evlənir. Nə var ey onlara? Evlənər əli uşağı da olar. Nə var ey bu kişilərə? Olmasın Anya, olsun Tanya. Düz demirəm? Heç səhiz ad eləmir. Gəlib gedmir. Səhər. Ay, səhər. Bu anası sifətdə başını qoyan kimi yatırıyor saat. Gül kimi söhbət eləyirdik də özümüz üçün. Gecəni yatmamışsan deyirsən. Ay, hə. Gecə sancım var idi. Sən etdim gecə gedək həkimə də. Yox, o həkimli deyil. Arada olur da belə. Tək hər şey sağ salamat keçib qutarsın. Amin, amin inşallah. Bu gün heç nə eləmə, yaxşı? Narahat olma, o qədər pis deyiləm. Deyirəm analar, necə əziyyət çəkirlər. Hələ övladı dünyaya gətirinə qədər nə qədər əziyyət görürlər. Təşdir. Kəşk evladlar həmişə anaların qədrini bilə. Amin. Sən eşitirsən məni. Bebeğin dediklərinə də çox fikir vermə. Müvəqqəti burada da çıxıb gedəcək. Yox, mən pis olmuram. Əslində, biraz təsir eləyir. Amma yola verirəm də. Bilirsən, mən Gültəkin xanımdan narahatam. İnanmıram ki, o dözə bilsin. Elə səhər də. Bilirəm. Daha bir təhər dözməliyik də nəyini. Çox ağır şeylər deyirik. Mən Gültəkin xanımın yerinə pis olurum. Daha başa gələn çəkilərdən eynəyəyim. Düzdür. Sabahınız xeyir. Sabahın xeyir. Necə yatmışsan? Yaxşı. Sən? Mən pis. Anam bir dənə nazi ədyal örtmüşdü üstümə. Səhərəcən donmuşam. Ay, bibi, havaya bax. Yoran vaxtıdır sən can. Neynəyim, evi soyuqdur da. Adam ədyal qoyanda, yanında bir yorğan da qoyar ki, bəlkə elə biri üşüdüb, dursun örtsün üstünü. Ayda ildə bir dəfə baldız qonaq gəlir, onda da... Əş. Anadan öyrənmədinsə heç nəyi. İki günə qaytaracaqlar sən üstümüzə. Bu da bu. Oxşamadı Güləruz qardaşıma, getdi iç sifət anasını oxşadı. Yatırma sənə. Vaxt atdı da bunun evi yanmağa. Nə oldu? Səni də səhər-səhər cin atına mindirib. Ay, ki daşın arasında mən elə sancır. Gördə, mən indi atanla evli olduğum vaxtlar nələr çəkmişəm ondan. Hər elə bunun belə xasiyyətlərinə görə şəkər tutub da, bircə çıxıb getsəydi canım dincələrdi. Deyirəm, yaxşı ki, gəlib günlərlə qardaş evinə yıxılan biblərdən olmamışıq. Yaxşı da deməmişəm ki, ay qardaş, gəl mənə bax, arvadın uşağında qabağında işləsin. Belə, sən özünü başqa biblərlə müqayisə eləmə, yaxşı? Niyə ki? Pis bibi olmuşam mən. Biblər görməm sən, sən? Bilirsən nə deyərdim? Deyərdim, boşanmısan, çox gözəl. Al qanunla sənin iki otağın, get uşaqlarını böyüt. Gəlinlər var ki, boşanandan sonra bir çöp görmürlər ər evindən. Bu boyda imarət qoymuşuq sənə, qədrimizi bilməzsən. Bu ev mənim uşaqlarımın haqqıdır. Bu bir.
İkincisi de, sen mənə pisləri yox, yaxşıları göstər. Bibilər var ki, sahibsiz qalmış qardaşının ailəsi üçün bilirsən nələr edirlər. Sahib çıxırlar. Bibilər var ki, qardaş balaları üçün canını verirlər. Bildin? Deməli, pis bibi olmuşam mən, hə? Neçə dəfə pul vermişəm, götürməmsən. Neçə dəfə gəlmişəm, məni qapıdan dala qaytarmısan. İndi niyə qardaşın balalarının gözündən salırsan məni, Gültəkin? Mənim anam düz eləyib. Nə eləyibsə düz eləyib, qapıdan qovub, yaxşı eləyib. Elə yaxşı ki, imkan verim ki, biz səninlə, sənin kimi bibi ilə görüşək. Yaxşı qız böyüdüm sən, halal olsun. Sən də yaman boyunu çıxartmısan. Allahın xeyrə calasın, ay bala. Qədir, çay süzüm. Eşidə, paltar yumuram ki, bəs sizdə. Ay kız, gel buraya otur. Heçsiz adımı qoysan bir yana, otur yaxşı-yaxşı fikirləş. Sən heç bilirsən, nə edirsən, hə? Sən öz gələcəyini fikirləşirsən, bizi fikirləşirsən, gedim zamanda nə deyəcəm, deyəcəm yenə nişanı qaytarır, mən o kişinin üzünə necə baxacam? Ay kızım, sən bilirsən bizi necə pis vəziyyətdə qoymuşsan? Toy buradan bura nə qalıb ki? Nə hazırlaşan kimi hazırlaşa bilirik, nə də kəsib atan kimi ata bilirik. Yaxşı, indi biz neyini, necə eləyik? Heç kimi heçsə deyə bilmirəm, mən. Hamı toya hazırlaşır. Ata, mən qərarımı vermişəm. Toy olmayacaq. Ay qızım, axmaqlıq eləmə. Ağılsızlıq eləmirəm. Ata, get Xəyyamın ailəsi ilə danış, restoranla da danış. Hə, sabah nişanı qaytararam. Sonra da gedib barışarsız, düşərsən əlimə, əyəğmə yalvararsan ki, ata, səhvdir eləmişəm. Bax, sənə balam demərəm, ha? Deməyəcəm, barışmayacam, narahat olma. Yaxşı, mən sənə vaxt verirəm. Bugün yox, sabah mənə axırıncı qərarı deyəcəksən. Eşitdin? Uzatmağın nə mənası var? Dedim ki, yox. Sabah gəlib son qərarı verərsən. Əgər sabah da yox desən, gedib nişanı qaytıracam. Toy da olmayacaq. Ondan sonra canın da çıxsa, qərarı dəyişə bilməyəcəksən. Zeynəb, get otur, ağlıbı başıma yıq, yaxşı-yaxşı fikirləş. Mənim qərarım dəyişməyəcək. Ay, Bahar, nə olub? Hə, belə sancım var. Gedək həkimə. Yox, keçər indi. Sancılamısan, hə? Hmm. Əşi, onlar da hamilə adamsan. Ay, Bahar, gəl gedək də həkimə. Ağrıyırsan axı. Yox, Əsər, həkim dedə olacaq belə sancılar, dözürəm. Əlbəttə ki, olacaq. Bu yaşda da doğarlar. Nə deyə? Ona görə deyirəm də, görmürsən yazıq necə sancılanır. Olur da, bibi, belə şeylər. Həkim dedi ki, normaldır. Bibi! Sən niyə belə sözlər danışırsan, Nə day, bala, nəyəcə səhv deyirəm? Məsələ nə isə səhv deməkdə deyil, Başa düşmürsən? Elə məsələlər var ki, o haqda danışmaq olmaz. Siz də valla, mən laf gözüm çıxdıya salmasız, İstəyirsiniz, heç ağzımı açıb bir kəlmə danışmayın. Ay, bebe, qurban olum.
Bahar'ın hamiləliyi onsuz da çətin keçir. Həkim bizə tapşırıb ki, diqqət eləyək. Ona stres keçirmək olmaz. Biz onun yeməyinə kimi hər şeyə diqqətlə baxırıq, nəzarət eləyirik. Başa düşmürsən? Başa düşdüm. Day hər yerdən əlim üzüldü. Qız onu bağışlamadı. Nə, bu işdən gözüm sıvışmır. Gözlərimdən də bir cavab yoxdur. Yəqin onlar da bizim kimi nişanı qaytarmaq istəyirlər özləri gəlmir. Axtarılır, axtarılır. Sən gəlib atasından bir də soruşacaq, görüm axırın cavabı nədir? Bütün arzularım ürəyimdə qaldı. İstəklərim buçuldu. Niyə belə oldu ay Cahandır? Niyə mənə sevinç qismət olmur? Niyə hər şey mənim balalarımın başına gəlir? Xəyyam. Bu aldara girsən. İşim var. Zeynəb. Necəsən? Mən yaxşıyam, görüşməliyik biz. Telefonu açmağıma peşman eləmə. Zeynəb, biz uşaq deyirik ki, bir-birimizdən belə qaçaq. Deyirəm, görüşməliyik. Yox. Deyirəm, axırıncı dəfə də Zeynəb, axırıncı dəfə görüşək, məsələni həll eləyək. Gələmdi bu saat. Ay, ay Allah, sənə qurban olum, ay Allah. Ay. Al bunu. Ver. Bu saat. Al, ver. İç. Kəsir. Hə, iç. Ağrıkəsici deyil ki bu. Valla mən elə bildim bu ağrıkəsicidir. Səhv salmışam dərmanı. Elə bilmişəm ağrıkəsicidir.